Şəkinin Aşağı Layçı kəndində vətən uğrunda canının keçən 4 şəhidimizin xatirəsi əbədləşdirilib. Bu məqsədlə kənddə Xatirə bulaq kompleksi istifadəyə verilib. Tədbirdə ictimaiyyət nümayəndələri, şəhidlərin yaxınları, qəzilər iştirak ediblər. Çıxış edənlər vətən oğullarının qəhrəmanlığından, qorxmazlığından, ordumuzun əzmindən danışıb şəhidlərlə bağlı xatirələrini bölüşüblər. Vurğulandı ki, belə fədakâr qidlərimizin xatirəsi heç vaxt unudulmayacaq. Rəsmi isyaddan sonra şagirdlərin ifasında vətənpərvərlik ruhunda şeirlər səsləndirilib.